Ya Allah, hər kəsi salamlayıram dostlar. Sizləri günü-gündən inkişaf eləyən Məhəmmədli qəsəbəsindən salamlayıram. Yeni satışa çıxmış iki otaqlı kupçalı evlərdən tanış etməyə gəlmişəm. Həyətlərinə bir maşın rahatlıqla daxil olur. İki otaq, bir mətbəx, koridor, hamam ayaqyolundan ibarətdir. Sənədləri kupçadır dostlar. Torpağın da, evlərin də sənədi kupçadır. İpotekaya da yarayır, alıcıya bank pulu ayırırsa, qiymətlər 62 min manatdan çıxır satışa. 62 min manatdan. Bir də qeyd edirəm, sənədləri kupçadır. 62 min manatdan çıxır satışa, real alıcılara da qiymətdə endirim olacaq. Bu ərazidə 3 otaqlı ev də var satışda. 3 otaqlı ev 82 min manatdan satışdadır inşallah. Mərkəzi kanalizasiyalar da var. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Kimin nə sualı varsa mənimlə əlaqə saxlasın.